34 nömrəli sualda ifadəsinin qiymətini soruşur. Əvvəlcə vurub açırıq. Kök altda 4 minus kök 7-ni kök altda 4 minus kök altda 7-yə vururuq. Kökün altındakı ifadələr eyni olduğuna görə kökün altında 4 minus kök 7-nin mötərizə kvadratı alınır. Üstəgəl kök altda 2-ni kök altda 4 minus kök altda 7-yə vuranda dərəcələr eyni olduğuna görə bir kökün altına vururuq. Yəni 2 vurulsun 4 minus kök altda 7 bərabərdir. Burada köklə kvadrat gedir. Modulda 4 minus kök altda 7 çıxır. Üstəgəl kökün altında 2-ni vurub açsaq 8 minus 2 kök altda 7. 4-ü, yəni 4 minus kök altda 7-nin işarəsini təyin edirik. Müsbətdir yoxsa mənfidir. 4-ü kvadrata yüksəltsək kök altda 16. Kök altda 16 minus kök 7 müsbət olduğuna görə moduldan olduğu kimi 4 minus kök 7 çıxara bilirik. Bunu isə 2 qat radikal düsturuna görə sadələşdirə bilərik. Kök altda 8 minus 2-ni salıram kökün altına. 2-nin kvadratı 4, 7-yə vuranda 28. Burada düsturla göstərəcəm, amma düstursuz da tapmaq olur əslində. Deməli 8 üstəgəl kökün altında 8-in kvadratı minus 28 bölü 2 minus kökün altında 8 minus kök altda 8-in kvadratı minus 28 bölü 2 bərabərdir. 8 üstəgəl 8-in kvadratı 64, 28 çıxanda deməli 36 verir, 36-dan da 6 çıxır bölü 2. Digəri isə 8 minus 6 bölü 2. Kök altda 7 minus 1 alınır. Və yaxud da belə tapa bilərik. Əslən burada göstərim, sonra siləcəm bunu. 8 minus 2 kök altda 7. Kök altda 7, 7 və 1-in hasilidir. Yəni başqa bir ədədin hasili deyil. Deməli, bunlar isə kökün altında olmalı. Yəni kök 7-ni kök 1-ə vuranda kök altda 7 alırıq. Və ortada da çıxma əməli olduğuna görə kök 7 minus kök 1-in mötərizə kvadratı bizə 8 minus 2 kök altda 7-ni verir. Yəni bunu kvadrata yüksəltsəz görərsiniz ki, 8 minus 2 kök 7-ni verir. Deməli, bunu yerinə yaza bilərik ki, kökün altında kök 7 minus 1-in mötərizə kvadratı bərabərdir. Ya belə sadələşdirə bilərik, ya da ki, aşağıda düsturla, düstur bilənlər düsturla sadələşdirsin. Olacaq 4 minus kök altda 7. Burada da köklə kvadrat gedir. Modulda kök altda 7 minus 1 çıxır. O da müsbət ədəd olduğuna görə elə olduğu kimi çıxartdım. Kök 7-lər ixtisar gedir, islah gedir. 4-dən 1 çıxanda cavab 3. Baxın, normalda kök altda 7 minus 1-in kvadratı köklə kvadrat gedir. Modulda kök 7 minus 1-ə bərabərdir. Bu da müsbət ədəddir. Çünki 1-i kökün altına salanda elə kök 1 olur. Yəni elə olduğu kimi çıxır. Kök 7-lər islah getdi. Düzgün cavab Y variantı.